Komanda qərargah təliminin senarisinə uyğun olaraq, müxtəlif döyüşə hazır olma dərəcələrinə gətirilən Naxçıvan qarnizonu qoşunlarının birləşmə və hissələri həyəcan siqnalı ilə qaldırılıb. Təlimdə komandir heyətinin yaranmış taktiki şəraitə uyğun qısa müddətdə qərar qəbul edib, aktiv radioelektron mübarizə şəraitində yuxarı qərargaha məruzə etməsinə, tabelişdə olanlara çatdırmasına, döyüşün təşkili üzrə bacarıq və vərdişlərinin təkmilləşdirilməsinə xüsusi diqqət yetirilib. Çətin keçilə bilən dağlıq ərazilərdə aşkar edilən şərti düşmənin terror qruplaşmaları, xüsusi həmlə qruplarımız tərəfindən dronların və pilotsuz uçuş aparatlarının dəstəyi ilə məhv edilib və hakim yüksəkliklər ələ keçirilib. Tank təhlükəli istiqamətlərdə açılma hədlərini tutan tank əleyhinə bölmələrimiz tərəfindən düzünə və yarım düzünə tuşlama ilə şərti düşmənin zirehli texnikaları məhv edilib. Aviasiya ilə qarşılıqlı əlaqə suallarının işlənildiyi təlimdə hava hücumundan müdafiə bölmələri şərti düşmənin hava hücum vasitələri və pilotsuz uçuş aparatlarına qarşı fəaliyyətləri icra ediblər. Qərargahlar üçün əməliyyat şəraitinin daha da mürəkkəbləşdirilməsi məqsədi ilə əlavə qüvvələrin cəlb edildiyi komanda qərargah təlimi davam edir.